夜の辰巳駅だって。あんたばっかプランジッター、夜の辰巳駅だって。熱海駅だわ。ねえ、だから、やっぱり、これで咲くな、今これで咲くな、まだ。やっぱり、ね。一般は、じゃ、あ、これなんだな、ちょっと、スプータムの時から。Videoları izləyib, dəstək olduğunuz üçün təşəkkür edirəm. Əsasən son videomda bu dəstəyi gördüyüm videolar çox izləndi və gələn kommentlərdən dəstək olduğunuzu hiss edirəm və 100% like gəlib. Buna görə də təşəkkür edirəm hər birinizə. Bir gün danışmaq istəyirəm mən motosikletçini. Əsəbləşdirən hərəkətlər və bezdirən suallar. Yəni, bu suallar o qədər verilib ki, motosikletçilərə. Yəni, motosikletçiyə bu suallar veriləndə, yəni, artıq beziblər. İlk növbədə motosikletçidən, sürdüyüm motosikletin, əgər bir şəxsi tanışdığımız yoxdursa, yaxınlığımız, tanışdığımız yoxdursa, tanımadığı biz bir motosikletçidən motosikletinin qiymətini soruşmur. Yəni, ən çox verilən suallardan biri budur. Tanımadığımız birinə bu sualı verməyib. Bu, o qədər verilən sualdır ki, artıq bu insanı bezdirib. İkinci verilən sualları şablon olaraq davam edeyim. Neçə ilə gedir falan. Bir də hərəkətləri deyim. İstər tanış, istər tanış olmasın. Motosikletin qaz qolunu fırlatmayın. Yəni, qaz qolu ilə oynamayın. Yəni, bu çox əsəbləşdirici bir şeydir, həqiqətən. Səbəbsiz yerə, yəni, əlinizi qaz atıb, qaz verməyin. Əsas da bunu skuterdə eləməyin, çünki başınız ağrıya bilər. Çünki skuterdə avtomat olduğu üçün həmişə qazda olur. Qaz qolunu əlinizi atıb qaz versəz, motosiklet gedib dəyə bilər divara və yaxud da qabağında kimsə varsa əzə bilər. Yəni, bundan ziyanla qutara bilərsiniz ancaq. Deməli, dünən belə bir video düzəltmişəm. Bu təzə trenddi, çox məqsədsiz bir videonun üstünə həmin sualları qoymuşam, indi baxarsınız. Gəldim. Hə. Hə? Aşağıdan. Hə. Deyilə buralardır. Geçmə.
qəlbinə zor şəkildi. Yağışda acıca bu ağ xətlərin üstü ilə gedirsən, motosiklet oynayır. Hiss edirsən ki, biraz oynayır, tarınız vermir sənə. Burada gedirsən, adam hiss edir ki, motosiklet oynayır. Necədir azsan? Nə qədər sürmüsən? Sürüşür də, təkərlər sürüşür. Zə 11 min gedir. Hə. Məndə 1000-dir. Təkərlə götürürsən. Hə. Arxa təkər dəyişmisən, çoxsa. Tək dəyiş. Arxa təkər dəyişmisən deyəsən. Hə. Sürüşür belə? Yox. Ay, ağ xəttin üstündə hiss edirsən ki, biraz oynayır. Heç də orada belə bu təkərlər biraz nə bilim, sıxıntı olur. Hə. Gələ yavaş-yavaş. Hə, sağ ol. Gördün, sürüşdü. Yaman sürüşdü ya, sürətin bəlkə olsa bəlkə gedir. Əsas piyada keçidinin üstündən dönəndə ən təhlükəlisi odur. Bilmirəm, bir gödünəcə hiss olunacaq yoxsa yox. Amma qabaq sürüşdü. Ehtiyatımı əvvəlcədən qoruyurdu, bilirdim sürüşə bilər. Ona görə saxlamaq azan da olur. Sürüşmür? Sürüşür? Əsas da ağ xəttin üstündə. Aşağıdan yanır, aşağıya ver. Abi, gedir de oradan zorla gönderdim ya bunları bura. Kofir değil, hara, gedir ben sürü protein. Protein getirdim biz bura. Kofir kimdi bu? Bana onu yersin. İçindeydi maçın ha? Yok, hemen oradan protein bunu getirdim bacan. Gedir de aşağıdan döne gele. Önce de aşağıdan geçip gelmeye olar bura. Gəsələdə. Bir oldu. Nədən oldu? Şeydən gətirdim, protein gətirdim. Gedim aşağıdan sonra gələyəm. Hə, hə. Aynı məsələ. Paralar da. Sağ. Qarqə. Oradan gəlsin.
gələn gələcək. Birdən-birə yandı. Yo, əvvəlcə tutdum. LED zadı qoydurmuşdunuz? Hara? Xenon zadı. Yo, yo, mən yaşımda sürürəm. Bir dənə şey yox. Ha, millət var. Bu kişinin maşını.